aparacağım çoxdur. Gətirəcəyin nə var? Bu gündən mən də yoxam. İtirəcəyin nə var? Dodaq bir gün toxunur, tütün ayrılıqlara. İnsan belə alışır, bütün ayrılıqlara. Bir də qurban eyləmə özünü hər sevgiyə. Amma çox yaraşırdın bu iyi bəcər sevgiyə. Danış, ucadan danış. Bir ara ver susmağa. İndi elə mühtacam sənə qulaq asmağa. Bir daha soruşuram. Nələr keçir içindən? Ya mən, ya sən, ya da biz. Birini seç içindən.